Bir var ayıdı, biri yox idi. Yaraşıqlıq boynuzları olan bir maral var idi. Bu maral çox lovğa, təkəbbürlü idi. Hər dəfə o gölməçədən su içəndə əksini orada görər, göl kəmindən çox razı qalardı. Mən necə də yaraşıqlıyam, məşədə hiç kəsin belə yaraşıqlı boynuzları yoxdur, deyərək özünü tərifləyərdi. Digər marallar kimi onun da nazik, uzun ayaqları var idi. Bütün meşənin heyvanları bilirdilər ki, Maral ayaqların sönməsinə razı olar, ancaq buynuzlarının zədələnməsinə razı olmazdı. Bir gün sakitcə otlayanlara uzaqda tüfəng səsləri eşidildi. Səs getdikcə yaxınlaşırdı. Maral o vitlərin hürməsinə eşidildi. O, bu təzələrin dəhşətli düşmən olduğunu bilirdi. Bu dəhşəti daha yaxında hiss etdikcə onlardan qurtarmağın asan olmayacağını başa düşdü. O, canını qurtarmaq üçün bacardığı qədər cəld qaçmağa başladı. Sürətlə meşənin içi ilə qaçaq maralın ürəyi sanki ağzına gəlirdi. O hətta arxasınca qaçaq il sürüsünün yaxınlaşmasını da hiss edirdi. Onlardan aralanmağa çalışan maral vəch arxasına da baxmırdı. Meşədə isə ağaclar getdikcə sıxlaşırdı. Necədə yaxşı oldu, indi mən xilas ola bilərəm deyə, sürətlə qaçaq maral meşənin sıx ağaclar olan hissəsinə girdi parka gətəndə obidlərin səsi daha eşidilmirdi. Maral onlardan uzaqlaşmışdı. Biraz da keçdi idi. Maral tamamilə xilas olacaqdı. Lakin birdən onun boynuzları ağacın botağına ilişdi. Özünü etrəm maral başını ora bura tərpədir, çabalayaraq boynuzları ağacdan xilas etməyə çalışırdı. Bütün səyllərinə baxmayaraq, boynuzlar onun qurtulmasına imkan vermirdi. Tağlar isə daha da yaxınlaşırdı əsl tələyə ləqab arşamaraq bir anlıq fikirləşdi. Mən necə də səhv etmişəm. Bu yunuzların bədənimin ən üstün, ən gözəl hissəsi saymışam. Amma heç vaxt ayaqlarıma dəyər verməmişəm. Ayaqlarım mən həyatı mｘlas etməyə çalışdığı halda, bu yunuzlar məni ölümün ayağına